Biz başladık çöreğimizi pişirmeye. Hal-hazırda keçinin pekarın içine. Kəlbəcərlərində ilk dəfə hərbiçilərimizi təmin eləmək üçün susqalıq gücü 4 ton olan çörək çəxi. Allah bərəkət versin, Allah xeyir versin. Keçinimizi gündələr kəsilib, xəmirlər yoğurulub, indi verilibdir peçə. Qəşək çıxı çörəyimiz çıxmağına haradasa 8 dəqiqə qalır. 8 dəqiqə 30 saniyədən sonra çörək çıxar. Gördüyük, görək. Birinci buraxılışda nətər çıxır. Peçin biri, bu da bizim ikinci peçimiz. Bunu hələ işə salmamışıq. Prob eləmişik, bu da qəşəng işləyir. Problem yoxdur. Nə oldu? Baxırsan mı? Yaxşı qızar mı istəyirsən? Hələ vaxta var. Bu da xəmirimizin yoğurulan yeri. Sonra bu da bizim şulka. Əzizlərim, artıq çörəyimiz hazır. Düz tamamında siqnal verdim. Ha, siqnal verdim, dayanırım. Onda çörək işə çıxmış. Yaxşı, çək çıxsın. Görək nə gözəllikdə çıxır çörəyimiz. Bəh, bəh deyə deyə. Bismillah eləyək. İndi bu dəqiqə baş burada tamamdır. Çağırıram, gəlsin, baxsın. Gözəl, gözəl qardaş, gözəl. Yaşar, day oğlu, gəl bir siftə kəs görək. Çək görək bura, çək. Sağ olu. Maşallah olsun. Görürüm abi, altı süper, süper. Hayırlı olsun. Hareketli olsun. Sağ ol kardeş, sağ ol. Allah sizi var eləsin. Hayır kardeş, 24'ten koymak olacak. Doğru koymak olacak. 24'ten koyun indi. Çok şükür artık. Çöreğimiz hazır. Yaşar kes, bismillah eləyək görək. İstini ben möhkəm oradan ha. Çok sevdim. Bak birinci özüm yiyelim. Birinci özüm yiyelim. Mus olsun, seyirci olsun. Bereketli olsun, davamlı olsun inşallah. Yaşar bismillah indi sen öyle göre. Ham yapar bir kırık ver. Arkadan ham. Hasrat, biz bismillah eləyin görüm. Sağ olun. Ham bir bismillah eləsin. Xeyirli uğurlu. Bəh, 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 bəh. Həqiqətən də bal kimidir. Sağ olun, bəh. Abi. Abi bismillah elə görüm abi. Sənin çox əziyyətin var. Allah sənə qurusun. Sağ olun. Sağ olun, sağ olun. Nuş olsun. Sağ olun.